Özünü yorğun və tükənmiş hiss edirsənsə, hisslərini ifadə etməkdən çəkinirsənsə, özünü qadın kimi özəl hiss etmirsənsə, daim fədakarlıq etməyə üstünlük verirsənsə, həyatında çox şeydən zövq ala bilmirsənsə, asan qəbul etmək yerinə daim mübarizə aparır və özünü gərgin hiss edirsənsə, münasibətlərində soyuqluq, anlaşılmazlıq hiss edirsənsə, qadın enerjin balansda deyil. Bunları dəyişmək və içindəki qadın gücünü oyatmaq istəyirsənsə, 7 günlük qadın enerjisi marafonuna qoşul. Bu marafonda səni dərin meditasiyalar, qadın enerjini balansda saxlayan texnikalar və çalışmalar gözləyir. Həmçinin xüsusi enerji yüklü meditasiya da məndən sənə hədiyyədir. Qadın enerjini yenilə, həyatına harmoniya gətir. Qoşulmaq üçün mənə yaza bilərsən. 8 mart Qadınlar Günü münasibəti ilə ilk qoşulan 8 nəfərə xüsusi təklifim var. Təklifi dəyərləndirərək marafonda iştirak eləyə bilərsiniz.